heç kəs unutmaz. Onun elmi fəaliyyətində ən çox diqqət cəlb eləyən məsələlərdən biri təbii ki, kənd məktəblərinin problemləridir. Yəni bu pedaqoji problemlərdir. Bununla yanaşı Sabir müəllimin yaradıcılığında bir qırmızı xətt kimi azərbaycançılıq ideyası xüsusilə əksini tapır. Yaxşı yadımdadır. Sabir müəllim həmişə ulu öndərimiz Heydər Əliyevin bu irəli sürdüyü bu konseptual deməli ideyaların həyata keçirilməsi uğrunda çox böyük təbliğat işi aparırdı və bu gün də aparır. O çox böyük vətənpərvər bir insan kimi belə deyək, hamımız tərəfindən qəbul olunur. Hər kəs onu bu cür tanıyır. Sabir müəllim baxmayaraq ki 70 yaşındadır. Bu gün də o yazır, yaradır. Türk dünyasının tanınmış alimlərindən biridir. Təsadüfi deyil ki, məhz onun bu xidmətlərinə görə demək Turan Akademiyasının akademiki seçilmişdir. Bu da bizim üçün bir fəxr duyulası hadisədir. Sabir müəllimi biz bax bu münasibətlə də ürəkdən təbrik edirik. Arzulayırıq ki, Sabir müəllim uzun illər yaşasın, vətənimizə, dövlətimizə, millətimizə xidmət eləsin. Mən son illərdə onun araşdırmalarına baxıram. Hal-hazırda o daha çox tarixi abidələrin tədqiqi ilə məşğuldur. Milli Elmlər Akademiyasında o çalışdığı dövrdə onun tədqiqat obyekti bu sahə idi. Azərbaycanın bir sıra rayonlarında Sabir müəllim bizim demək tarixi abidələrimizi tədqiq eləmiş, hətta qeydə alınmamış yüzlərlə abidələrin üzə çıxarılmasında fəal iştirak etmişdir. Onun böyük xidmətləridir. Yəni bu mənada demək istəyirəm ki, Sabir müəllim həqiqətən bir vətənpərvər insan kimi, bir dəyərli alim kimi qəbul olunur, tanınır. Türklər 18-ci əsrin ortalarında, əyan əvvəllərində, yəni 1725-27-ci illərdə bura müdaxilə edəndən sonra Gəncə Qarabağ əyalətinin müfəssəl dəftərini işləyiblər. Həmin müfəssəl dəftərdə Xılxına əyaləti, Xılxına şəhəri var. Mən onunla bağlı araşdıranda gördüm ki, Xılxına əyalətinə daxil olan kəndlərin içərisində Alakol da var, bizim İrmaşlı da var, ondan sonra buradakı kəndlərin Düyərli də var, başqa-başqa kəndlərin adları var. Onda qərara gəldim ki, bura Xılxına əyaləti buradır. Sonra isə bu Xılxına əyalətinin mahiyyətini araşdırmaq üçün izahlı lüğətə görəndə gördüm ki, Xılxına əzilmiş, dağıdılmış bir ərazi kimi qiymətləndirir, bir yer kimi qiymətləndirir. İndi isə hal-hazırda bura Xınna dərəsi adlanır. Deməli, vaxtı ilə bura Xalxal şəhər olub. Buranı 450-ci ildə Sasanilər bura gələndən sonra burada elə bir döyüş gedib ki, Zəyəm çayından qədim tarix kitablarında yazılır ki, su yerinə qan axırmış. Həmçinin buradan yuxarıda Yanıqlı kəndinin ərazisində Çəpli qəbristanlığı da var. Bu, onu göstərir ki, o qədər qırğın olub ki, ölüləri qibləsinə, istiqamətinə, səmtinə uyğun basdırmaq mümkün olmayıb. Necə gəldi eləncə üstünü basırıblar. Bu bir fakt. Bundan başqa, bu formada olandan sonra bu ərazidə indi yekun nəticədə Xılxına çevrilərək Xınna dərəsi kimi, Xınna kimi adlanır. 450-ci ildə burada qırğın olubsa, bunlar darmadağın olubsa, bəlkə də Qafqazda ilk qədim manastır bizim bu ərazidədir. Ona görə də Xalxal şəhəri vaxtı ilə Alban çarının rezidensiyası olub. Onlar çar qışda burada olurmuş, yayda Ziya Bünyadovun akademik, hörmətli akademikin dediyinə görə Şəmkir çayının zirvəsində olan ərazidə yerləşirmiş. Ona görə bura əsgər müəllimlə mən araşdıranda gördüm ki, burada sütun altlıqlar var. Sütun altlıqlar hər adama mənsub deyildi. O ancaq saray əyanlarına, saraya mənsub ola bilərdi. O sütun altlıqları indiyə qədər torpağın altında torpaq saxlayıb. Lakin bizimkilər onu çıxardı, üzə çıxardanda ağsaqqalımız saxlayır, bugünkü gündə qapısındadır. Cavanlarımız toxmaqla vurub dağıdır ki, güya içində qızıl var. Elə onun özü bir brilliantdır, başqa bir şey deyə bilmərəm. Sonra isə Xalxal bu formada tədricən dəyişərək Xılxına əyalətinə çevrilir və yekun nəticədə bu dərə, bu hal-hazırda bu dəqiqə Xınna dərəsi adlanır. Həmçinin diqqətinizə çatdırım ki, 63-cü ildə buradan yol çəkiləndə balaca həcimli heykəlciklər, tunçdan tökülmüş heykəlciklər, heç kim bilmir, bu sirri aça bilərəm. İlk dini etiqadlar onlar özlərində birləşdirilmiş, hər evdə ondan saxlanılırmış. Harda tökülə bilərdik o formada heykəlciklər? Əlbəttə şəhər, zəngin şəhər mədəniyyəti olan bir ərazidə
O vaxtı da Alban çarının rezidensiyası olduğuna göre onun etrafında sənətkarlar olub ve bu formada dini etikadla bağlı onları dökülürmüş. Bura Xalxal şəhərinin iziyle mən gelmişim. Xalxal şəhəri qədim burada yerleşib ve şəhər reliefi, yerin reliefi özü görsədir ki, qədim şəhər bu ərazidə yerleşir. Bölgəmizin çox dəyərli və qeyrətli olanlarından biridir. 12-ci ildə Sabir müəllim Qazax rayonuna gəldi. Mən ilk dəfə Sabir müəllimlə vaxt tanış oldum. O bizim rayonumuzun ərazisində olan mədəni abidələrin və digər ümumiyyətlə tarixi abidələrin axtarışı ilə əlaqədar olaraq rayonumuzun 25 kəndində olur. Və o dövrdə Sabir müəllim yorulmadan heç kimlə heç bir sözün əsr mənasında təmanına güdmədən rayonumuzun ərazisində demək olar ki, bütün abidələri bir və bir gəzdi. Və bu abidələrimizin keçmişindən, bugünündən, tarixindən bağlı çox dəyərli məlumatlar topladı. Və Sabir müəllim kimi insanlara bu ərazidə, bu regionda çox böyük ehtiyac var. Və Sabir müəllim bu sahədə ən öncə gedən bizim alimlərimizdəndir. Sabir müəllimin gördüyü işlər xüsusilə bugün ermənilərin bizim torpaqlara qarşı elədiyi iddialar bir dövründə daha vacibdir. Bu insanın erməniləşdirmək istənən Qazax rayonu ərazisində olan Alban dövründən qalmış abidələrin hamısını çox böyük məharətlə, cəsarətlə və elmi əsaslarla bugün sübut elədi ki, məhz bunların ermənilərə heç bir aidiyyəti yoxdur. Bu abidələr hamısı sırf bizim, bu ərazidə yaşamış insanların və sözün əsl mənasında Türklərə məxsus olan abidələrdir və bunlar hamısı xristianlıq dövrünə, İslam dinindən əvvəl, İslamçılıqdan qabaq olan abidələrdir. Və bu sahədə bu çox böyük əsərlər yazdı, çox böyük araşdırmalar apardı. Mən Sabir müəllimə uğurlar arzulayıram. Bu torpağın qara daşı mənəm. Bulağının axar yaşı mənəm. Çoxdur onun üstündə gəzəni, ancaq ürək, qəlb sirdaşı mənəm. Bu torpağın görən gözü mənəm. Nəğməsi, şərqisi, sözü mənəm. Dağlar mənim vüqarım, dağımdır, al çəməni, yaşıl düzü mənəm. Tədqiqatları sonraki artıq bu bizim rayonumuzda, qonşu Qazaxda, ümumiyyətlə bizim ərazidə apardı tədqiqat işləri, onun apardığı elmi araşdırmalar, sonralardan o kitab kimi ərsiyə gətirdiyi kitab, mən sonra o söhbətlər, şifahi söhbətlər, tanışdıq, hamısı məndə bir yaxşı bir mənada, qəşəyin bir sevinç hissi oyatdı ki, mən belə bir gözəl alimlə, gözəl bir eloğlu ilə yaxından tanış olmuşam. Sabir müəllim haqqında sonralar da mənim üçün çox xoşdur ki, münasibətlərimiz yaxşı olubdur, əlaqələrimiz heç vaxt kəsilməyibdir və mənim üçün də çox xoşdur ki, Sabir müəllim bizim ərazimizdə yerləşən abidələrin, tarix abidələrinin, mədəniyyət abidələrinin adlarını, onların tarixini, onların dünənini, bugününü və sabah bizim özümüzdə, tariximizdə oynayacaq rolu çox elmi şəkildə, çox belə əsl alim kimi onu mənlə də söhbətlərində həmişə diqqətimə çatdırıbdıram. Mən Sabir müəllimə bundan sonraki işlərində uğurlar arzulayıram. Söhbət təkcə Ağstafanın, Qazağın ərazisində yerləşən tarix mədəniyyət abidələrindən getmir. Sabir müəllim ki, alimlər hesabına biz, onların biz apardığı tədqiqatlar hesabına biz tariximizi daha dərindən öyrənə bilirik. Biz Azərbaycan tarixini daha dərindən öyrənə bilərik. Türkün tarixini daha dərindən öyrənə bilərik və biz gələcəkdə evlatlarımıza, gələcək nəslə bunu təlqin eləyə bilərik. Oturduğumuz torpağın, yerin qiyməti baxımından
Biz daha ben Sabri müəllimə uzun ömür arzulayıram. Sağlam can arzulayıram. Arzulayıram ki, qoy bu işlərdə elmi araşdırmalarında daha da irəli getsin, qabağa getsin və o yazdıqlarını, araşdırdıqlarını biz dünya çapında biz onu o bildirə bilsin bizim kimliyimizi, Azərbaycanın, torpağımızın, yerimizin kimliyini digər xalqlara çatdıra bilsin. Həmçinin geniş potensiala malik olan bir manastır təsiri bağışlayır. Qalıqlar hamısı, tikili qalıqları, bunu özü sübut edir. Həmçinin baxdım ki, kilsənin əzəməti o qədər böyükdür ki, bu sadə sıravi kənd adamları üçün əlverişli deyil. Bu ancaq doğrudan da hökumdarlara layiq olan kilsədir. Bura gəlmək o qədər çətindir ki, hətta yerli əhali deyir ki, ora quş quşluğu ilə qanad, qatır-qatırlığı ilə dırnaq basa bilmir. Ancaq buna baxmayaraq, bu meşənin içərisində bu formada əzəmətli tikilini bu formada səviyyədə qaldırmaq doğrudan da sadə kənd adamlarının işi deyil. Nə qədər hündürlüyü var? 10 metrdən bəlkə də çoxdur, elə deyil mi? Eyni də bu formada özünüz də görürsünüz ki, bunun ön tərəfi altarı var. Yəni bu tikili gün doğan, gün batan istiqamətindədir. Gün doğan tərəf altarı, yəni səcdəgahdır, özdə böyük və əzəmətdir. Bununla bağlı beynəlxalq konferanslarda məlumatlar vermişəm. Təəssüf hissi ilə qeyd eləmək istəyirəm ki, Milli Elmlər Akademiyamız mənim bu nəzəri fikirlərimi qəbul eləmədiklərinə baxmayaraq, Rusiya Elmlər Akademiyasının bütün Şərq Şünaşlıq İnstitutu, başqa institutları hamısı beynəlxalq konferanslarda qəbul ediblər. Biz xristiyanlığı nə qədər inkar eləsək, başqa xristiyan etiqadlı xalqlar bizə iddialı olacaqlar. Ancaq xristiyan köklü əcdadımızın keçdiyi yolu qanunun şəkildə qəbul eləmiş olsaq, biz özümüzü daha yaxından tanımış olaq. İldə Alban çarı Urnay rəsmi şəkildə xristiyan dini dövlət səviyyəsində qəbul elətdirdi. Yəni 4-cü əsrin əvvəllərində. O dövrdə indi xristiyan dinini təbliğ eləmək üçün kilsələr istər-istəməz tikilməlidir. Nəzəri cəhətcə mən bunu deyə bilərəm. Kilsələr tikilib bu əraziyə gəldikdə burada artıq bizim Albaniyanın ərazisində ona xristiyanlıq gələnə qədər bütün mənbələr göstərir ki, bütpərəstlik olub. Bəs bu xristiyanlıqda niyə iki kilsə şiflər? Bu mənim özümün nəzəri fikrimdir, heç kimə məxsus deyil. Mən çox araşdırdım, bu nə ilə bağlı ola bilər? Baxdım ki, yerli əhalinin spesifik xüsusiyyəti ilə, adəti ilə, ənənəsi ilə bağlı ola bilər. Bizdə yas yerində qadınlar ayrı, kişilər ayrı oturur. Yəni, türk dilli xalqların hamısında.
Xeyir işlerde, bugünkü gündə şadlık saraylarında hamı bir yerde oturmağına baxma. Ancaq gəl, kadınlar ayrı, kişiler ayrı otururlar. O cümleden ibadet yerlerimizde kadınlar ayrı, kişiler ayrı ibadet edilir. Bunu nəzərə alan Hristiyan dininin misyonerleri, yəni təbliğatçıları istər istəməz baxıblar ki, iki kilsə tikək. Biri kadınlar için, biri kişiler için. Bu benim nəzər fikrimdir. Hətta Mingəçevirdə qədim qazıntılar zamanı bizim görkəmli alimler orada kilsə qalıqlar, kilsə kompleksi adlandırırlar. Mən araşdıranda gördüm, bir kilsə tikilib, sonra ikinci kilsə tikilib, sonra ikinci kilsənin üstündə sökülərək üçüncü kilsə tikilib, təzdən üçüncü kilsə sökülərək onun üstündə dördüncü kilsə tikilib. Faktiki orada iki dənə kilsə olub. Heç kim bunun mahiyyətinə varmayıb. Əksinə görkəmli alimlərimiz buna ad verib ki, kilsə kompleksi, faktiki iki kilsə olub. Niyə? Çünki onların o devirdə, SSR'də forma, hər şey formaca milli, məzmunca sosialist idi. Sosialist məzmunu vermək lazım idi. Kilsənin altar tərəfində olan yuxarı şıxlanma pəncərəsinə fikir verək. Orada baxırsınız ki, xaçdır. Heç bir kilsədə xaç qətiyyən pəncərədə olmuyor. Niyə olmuyor? Çünki o devirdə silahla vuruşma yox idi. Yəni odlu silahla vuruşma yox idi. O devirdə yayoqlar vasitəsilə vuruşmalar olurdu. Ona görə də belə tikililərin pəncərələri bax bu formada olurdu. Baba belə. Buradan azacıq işıqlanma üçün çürdü. Bunlar belə olduğuna, belə olduğuna, belə olduğuna görə içəri geniş işıqlanırdı. Orada sonradan qoyma şeydi. Orada ortadakı ilə bərabər elə bil, o da yolmuyub. Görürsünüz, oradakı sirkulyarlığın özünü pozaraq onu gətirib qoyublar. O gedib orada birləşərək bu formada cəz olub. Üzr istəyirəm, faydama görə yarıq deyək də. Orada bir açıq, hətta Tovuzun ərazisində onun hesabına oradakı tikiliyə dəlik daş deyiblər. Ancaq heç daş yoxdur, orada qırıntılardan tikilib özünü mehrə üsulu ilə Tovuzun köhnə qala kəndinin ərazisində. Lakin elə bir olduğuna görə yerli əhali ilə adlandırıb. Yəni orada o sonradan qoymadı. Qətiyyən orada mümkün deyil. O devirdə bu kilsələrin tikildiyi ərəfədə o formada xaç yox idi. Lakin türklər burada müharibə aparıb, məğlub olub, döyüşəndən sonra buradan tərpənən türklər Başqiriyada gedib bir hissəsi baş qurtlar. Yəni baş idarə edicilər orada qalıb, sonra isə gediblər Macaristanın bugünkü ərazisinə. Orada məskunlaşıblar. Mən araşdırmalarla ora getmişəm, 100 ilə yaxın bir müddətdə hansı dini, pravoslav dinini, yoxsa almanların katolik dinini götürək. Onlar qənaətə gəliblər ki, almanların katolik dinini götürmək. Və onların xaçına uyğun olaraq da xaç qəbul ediblər. 10-cu əsrdə yaşamış Konstantin Bagrianarodni imperator bir əsər yazıb. Об управлении империи, администранто де империи, империяны идарə eləmək qaydaları ilə əlaqədar. Orada bütün aydınlığı ilə göstərir özü 38-ci paraqrafda ki, bəs belə-belə buradakı türklərlə Qafqazdakı türklər iqtisadi əməkdaşlıq eləyirdilər uzun müddət. Gediş-gəlişləri vardı. Onda xristianlığın o xaçının bura gəlməsinin, almanlara məxsus olan katolik xaçının bura gəlməsinin və hər yerdə rastlaşdığımız o xaçlar onun təsiri ilə də formalaşmış ola bilər. Bu mənim fikrimdir. Ancaq bu formada erməni xaçları olmayıb, erməni xaçları sonradan özləri tərəfindən gəlib bura bizim laqeydliyimizin, biganəliyimizin ucbatından onlar gəlib burada özləri bura yəli eləməyə çalışıblar. Bugünkü Azərbaycanımızın ərazisində əvvəlcə xristianlıq olubsa bunu inkar eləmək özün nadanlıqdan başqa bir şey deyil. Biz ona yəyə durmuş olsaq, ancaq xristian etiqatlar yenə qalsın, etiraz eləmirik. Və imperatorun bu əsərindən istifadə edən Minorski öz əsərində yazır ki, Xristianlığı qəbul edən türklər erməniləşiblər. Məni vahimə bastı. Niyə Gürcü qəbul eləsin, erməniləşməsin? Rus qəbul eləsin, erməniləşməsin, türk. Niyə? Mən bununla bağlı Macaristana getdim. Milli Muzeyin direktoruna tanış oldum. Hansı ki, həmin imperatorun əsərini Yunan dilindən, İngilis dilinə tərcüm eləmişdi. Orada mən hansı ki, Nailə Vəlixanlı, Minorskinin əsərini istinad eləyərək, özünün 9-12-ci əsr Azərbaycan coğrafiyacına Ərəb coğrafiyaşına səyyahlar Azərbaycan haqqında kitabının 48-ci səhifəsində ona istinad eləyərək yazır ki, xristianlığı qəbul edən türklər erməniləşib. Belə şey mi olar? Bugünkü gündə də o səhifəyə qarşı çıxdığıma görə Nailə məndən düşməndir. Mən isə Minorskinin tərcümə halını öyrənəndə gördüm ki, Minorski inqilabı qədər Rusiyanı İranda təmsil eləyib və orada səfir olub. Ailəm qarşı inqilab olandan sonra o Rusiya qayıtmayıb. Birbaşa
Fransa'ya gedib. Fransa'da ermənilər aciz xalq deyil, açığını deyək qəbul eləmək lazımdır. Gözü açıq xalqdır ki, başa düşür ki, bu şərq şünasdır. Onu ələ alıblar. İmperatorun kitabını tərcümə eləyərək, onun kitabında elə veriblər ki, Xristiyanlığı qəbul edən türklər ermənləşib.